Dekabrın 16-sı saat 23:35-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəlik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atışə tutub. Bundan başqa dekabrın 17-si saat 09:05-də Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Laçın rayonunun Nağdalı yaşayış məntəqəsində yerləşən mövqələri də atıcı silahlardan atışə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.